Azərbaycan ve Türkiye'nin məsul qurumları arasında Naxçıvana təbii qazın tədarükünə dair memorandum imzalanıb. İndi bu barədə və digər məsələlərlə bağlı məlumat verəcəyik sizə. Beləliklə qonağımız Energetika Nazirliyinin mətbuat katibi Cahit Mikaylovdur. Hoş gördük Cahit Məlim. Hoş gördük, çok sağ olun. Cahit Məlim, istəyirəm öncə bu məsələ ilə bağlı başlayaq. Deməli, artıq Azərbaycan ve Türkiye'nin məsul qurumları arasında Naxçıvana təbii qazın tədarükünə dair memorandum imzalanıb. Hazırda istəyərdim bunun əhəmiyyətindən danışaq. Təbii, əvvəla çox sağ olun intervyu üçün. Yəqin ki, əvvəl ondan başlamaq lazımdır ki, Azərbaycan-Türkiyə münasibətləri bütün dünya üçün örnəkdir və hal-hazırda da ən yüksək zirvəsindədir. Ve bu münasibetlerden danışanda energetika sahasında münasibetler tabii ki mühim yer tutur. Bəli, anlaşma memorandumu Ankara şəhərində Azərbaycan tərəfindən energetika naziri Cənab Pərviz Şahbazov tərəfindən, Türkiyə tərəfindən isə Türkiyənin energetika ve təbii sərvətlər naziri Cənab Fatih Dönməz imzalayıblar. Məlum məsələdir ki, Azərbaycanın bütün güşələrinə, o cümlədən Naxçıvana qaz təchizatı, qaz təminatı büyük əhəmiyyət daşıyır və imzalanmış bu memorandum Naxçıvana Türkiyədən boru kəməri vasitəsilə qaz tədarükünə zəmin yaradır. Bu da Naxçıvanın qaz təchizatını şaxələndirəcək və enerji təminatının etibarlığını artıracaqdır. Nəticə itibarilə Naxçıvan həm İrandan, həm də Türkiyədən dəstək almaqla artan enerji tələbatını tam təmin edə biləcək. Biz bu belə deyək, memorandumun imzalanmasından sonra hansı addımlar atılacaq? Yəni ilk addım nədən ibarət olacaq? Bilirsiniz, imzalanmış bu anlaşma memorandumu Sokar və Botaş şirkətlərinə, yəni hər iki ölkənin müvafiq sahədə ixtisaslaşmış şirkətlərinə təbii qazın tədarükü ilə bağlı texniki, ticari, inzibati, hüquqi və digər məsələlərdə əməkdaşlığına təminat verir. Və qaz tədarükü ilə bağlı məsələlərin dəqiqləşdirilməsi Naxçıvandan sərhədə qədər, eyni qaydada da Iğdırdan sərhədə qədər təxminən 160 kilometrlik bu qaz kəmərinin çəkilməsi prosesində önəmli məqamdır. Və qeyd etmək lazımdır ki, hazırda Cənub Qafqaz boru kəmərinin ötürmə qabiliyyətinin, ötürmə həcminin artırılması ilə bu layihənin reallaşması üçün daha əlverişli şərait yaranıb. Yəni, növbəti addım kimi artıq hər iki ölkənin bu ixtisaslaşmış şirkətləri Sokar və Botaş tərəfindən qeyd etdiyimiz məsələlərin aydınlaşdırılması, əməkdaşlıq, görüşlərin keçirilməsi ilə artıq qısa müddətdə layihənin reallaşdırılmasına başlanıla biləcək. Və fürsətdən istifadə edib bir daha demək istəyərdim Azərbaycan-Türkiyə münasibətlərini. Bilirsiniz, bu çox geniş tarixə malik olan münasibətlərdir Azərbaycan və Türkiyə arasında, xüsusən energetika sahəsində. Və bu əməkdaşlıq dünyaya və tarixə Bakı-Tiblisi-Ceyhan, Bakı-Tiblisi-Ərzurum, Cənub Qaz Dəhlizi, TANAP kimi qlobal enerji kommunikasiya layihələrini qazandırıb. Və bir qədər deyəsən bədii şəkildə cavab verirəm suallara, biraz əməkdaşlıq rəqəmlərlə də ifadə etmək üçün deyim ki, Bakı-Tiblisi-Ceyhan boru kəməri vasitəsilə, xətt vasitəsilə Türkiyə və dünya bazarlarına təkcə Azərbaycanın 424 milyon ton nefti nəql edilib. Qaz sahəsində rəqəm səsləndirmək gərəkərsə, qaz kəməri ilə indiyə qədər Türkiyəyə 76 milyard kub metrdən çox qaz nəql edilib. Ölkəmizin, bu da ki, ölkəmizin Türkiyənin qaz bazarında öncül yerdə qərarlaşmasına gətirib çıxarır. Bu, təbii ki, Cənub Qaz Dəhlizinin və onun bir hissəsi olan TANAP-ın sayəsində mümkündür. Biz, təbii ki, söhbətimiz karbohidrogen resursları ətrafında olduğu üçün mən ancaq neft və qazın adını çəkdim. Ancaq təbii ki, energetika sahəsində yeganə əməkdaşlığımız bu sahədə deyil. Bütün əməkdaşlıq sahələrinin adını çəkmək bir qədər vaxt alar, vaxtımız çatmaya bilər, amma təkcə elektrik enerjisi ixracı ilə bağlı onu deyim ki, təkcə ötən il Türkiyəyə 98 milyon kilovatsaatdan çox elektrik enerjisi ixrac etmişik. İstəyirəm digər bir məsələyə də toxunaq. Biz Cənub Qaz Dəhlizinin son segmenti olan TAP layihəsinin vəziyyəti hazırda nə yerdədir? Bununla bağlı zəhmət olmasa. Çox sağ olun, çox yaxşı sualdır. Əvvəla Cənub Qaz Dəhlizi haqqında onu deyək ki, Azərbaycanın təşəbbüsü və fəal iştirakı ilə həyata keçirilən və 4 əsas elementdən ibarət olan böyük bir mega layihədir. Və bu başlayır Şahdəniz qaz kondensat yatağının tam miqyaslı işlənməsi ilə Cənub Qafqaz boru kəmərinin genişləndirilməsi, ikinci isə Trans Anadolu boru kəmərinin, yəni TANAP layihəsinin reallaşdırılması və sizin də adını çəkdiyiniz Trans Adriatik boru kəməri, yəni TAP layihəsinin reallaşdırılması.
Çox vaxt almamaq üçün artıq sizin sualınızı keçim, cavabına keçim. TAP kəməri artıq kommersiya fəaliyyətinə, əməliyyatlarına hazırdır. Və Azərbaycan qazının Avropaya kommersiya məqsədi ilə nəqlinə cari ilin sonundan itibarən başlanılması nəzərdə tutulur. Bir qədər geriyə gedib TANAP layihəsi haqqında mən yəni rəqəmlərə toxunmaq üçün yenə də demək istəyərdim ki, TANAP layihəsi ilə Türkiyəyə indiyə kimi 8.2 milyard kub metrdən artıq qaz nəql olunub. Və Cənub qaz deməli dəhlizinin bu dediyimiz kimi TANAP hissəsi Türkiyədən keçən hissəsidir. Yalnız statistikaya toxunmamaq xətrinə və biraz da proqnozlara baxmaq istəyərdim mən. Bunu deyə bilərik ki, 2021-ci ildə Türkiyəyə 7.6 milyard kub metrdən artıq qazın nəqli, Avropaya isə 6.4 milyard kub metrdən artıq qazın nəqli proqnozlaşdırılır. Və TAP boru kəməri haqqında bunu demək istəyərdim ki, bu boru kəməri 10 milyard kub metr qazın Avropaya nəqlinə imkan verir. Ancaq ötürmə qabiliyyətini gələcəkdə 2 qat artırmaqla 20 milyard kub metrə qədər qazın ötürülməsi mümkündür bu boru kəməri vasitəsilə. Cahit Bey, istəyirəm daha bir məsələdə münasibət bildirəsiniz. Deməli, biz bilirik ki, Azərbaycanın sədirliyi ilə enerji xartiyası konferansının 31-ci iclası keçirilir. Daha doğrusu, dünəndən artıq iclasın birinci hissəsi başlayıb, bugün də ikinci hissəsi başlayacaq. Ümumiyyətlə, nələr müzakirə olunur hal-hazırda? Çox sağ olun, bəli, çox aktual məsələyə toxundunuz. Azərbaycanın sədirliyi ilə həqiqətən də enerji xartiyası konferansının 31-ci iclası keçirilir. Dünən başlayıb artıq, dünən və bugün də davam edir. Deməli, 31-ci iclas əvvəl onu deyək ki, video konferans formatında keçirilir. Qlobal pandemiyanın gətirdiyi məhdudiyyətlərin nəticəsi olaraq. Tədbirin birinci günündə, yəni dünən, iclasın prosedur məsələləri nəzərdən keçirilib. Bugün isə artıq nazirlər iclası öz işinə başlayacaq. Hər kəs üçün enerji, səmərəliliyi, innovasiyalar və investisiyalar başlığı altında bu mövzuda həyata keçiriləcək bu nazirlər iclası və artıq adından da məlum olduğu kimi burada enerji, səmərəliliyi məsələləri öncül yerləri tutacaq və enerji səmərəliliyi sahəsində innovasiyalar, bu sahədə dövlət özəl əməkdaşlığı, dayanıqlı enerji texnologiyalarının inkişafı, aşağı karbonlu iqtisadiyyata keçid, sahə üzrə tədqiqat və inkişaf layihələri və s. ki, mövzularda müzakirə olunacağı planlaşdırılır. Bildiyiniz kimi, bütün dünyada bərpa olunan enerji mənbələrindən istifadə və nəticə etibarilə enerji səmərəliliyinə nail olunması və aşağı karbonlu iqtisadiyyata keçid hal-hazırda prioritet məsələlərdəndir. Təbii ki, Azərbaycan da geridə qalmır. Azərbaycan da bildiyiniz kimi bizim həm Paris sazişi çərçivəsində götürdüyümüz bir könüllü öhdəliyimiz var 2030-cu ilə qədər. Deməli, qaz tullantılarının, karbon qazı tullantılarının emisiyanın 35%-ədək 90-cı illərə müqayisədə 35%-ə qədər azaldılması öhdəliyi var və bərpa olunan, bununla əlaqədar olaraq da həmçinin, bərpa olunan energetika sahəsində bizim hədəflərimiz var. 2030-cu ilə qədər, deməli, qoyuluş gücündə bərpa olunan enerjinin payının 30%-ə çatdırılması. Və təbii ki, bütün dünyada gedən bu proseslər bu iclasda müzakirə olunacağı, danışılacağı haqqında gözlənilir. Ümumiyyətlə, bu xartiyyə ilə əməkdaşlığın tarixi nə qədər, yəni uzundur, nə qədər böyükdür? Əslində, kifayət qədər böyükdür əməkdaşlığımızın tarixi. 20 ildən çoxdur ki, xartiyyə ilə Azərbaycan əməkdaşlıq edir və 2020-ci ildə biz artıq dedik ki, Azərbaycan xartiyyənin konferansına sədirlik edir. Bu, 2018-ci ildə qəbul olunub ki, Azərbaycan 2020-ci ildə sədirlik edəcək və bu sədirlik dövründə bir neçə tədbirlər keçirilib. Yəqin ki, siz də xatırlayırsınız, oktyabr ayının 28-ində bu ilin Bakı forumu keçirildi, Bakı Beynəlxalq Enerji Xartiyası forumu keçirildi. Yalnız əməkdaşlığımız təbii ki, yalnız bu keçirilən tədbirlərlə xatirdə qalmır. Bir çox əməkdaşlığımız var. Məsələn, enerji effektivliyi üzrə milli fəaliyyət planının hazırlanmasına başlanılıb xartiyanın dəstəyi ilə. Həmçinin Azərbaycanın enerji effektivliyi siyasətinin icmalı layihəsi də enerji xartiyası tərəfindən hazırlanaraq Energetika Nazirliyinə təqdim edilib. Bir məsələnin də adını çəkmək istəyərdim əslində bu. Əməkdaşlıqda bilirsiniz Azərbaycanda artıq enerji səmərəliliyinə dair qanun layihəsi hazırlanıb. Bu da enerji xartiyasının dəstəyi ilə artıq razılaşdırılıb müvafiq qurumlarda bu qanun layihəsi və hökumətə verilib. Təhvil verilib. Bəli, baxılması üçün. Təşəkkür edirəm. Çox sağ olun suallarınızı ətraflı cavablandırdığınız üçün. Sağ olun. Çox sağ olun. Beləliklə, qonağımız Energetika Nazirliyinin mətbuat katibi Cahit Mikayılov idi. Biz onunla Azərbaycanın enerji məsələsini müzakirə etdik. Hələlik.